27-ci fəsil. Martinin bəxt ulduzu doğdu. Elə Ruf gələn günün ertəsi 3 triolətə görə New York'da çıxan bir bulvar jurnalından 3 dollarlıq çek aldı. Daha 2 gündən sonra bir Chicago qəzeti onun dəfinə axtaranlarını qəbul etdi, əsər çapdan çıxandan sonra ona 10 dollar göndərməyə vəd etdi. Bu ucuz bir qiymət olsa da, axı bu Martinin ilk əsəri, onu təlatümə gətirən fikirləri kağız üzərinə ifadə etmək yollarında ilk təşəbbüs idi. Martinin bəxti gətirmişdi. Bütün bu nailiyyətlərə üstəlik olaraq Gənclik və Kamillik adlı aylıq jurnal onun gənclər üçün macera səpkisində yazdığı povesti qəbul etdi. Düzdür, povest 21 min sözdən ibarət olduğuna baxmayaraq ona cəmi 16 dollar, beləliklə 1000 sözə təqribən 5 sent düşürdü, təklif etdilər. Onu da əsər çap olunandan sonra verməyə şərt kəsdilər. Lakin nəzərə almaq lazımdır ki, bu ədəbiyyat yollarında Martinin ikinci təşəbbüsü idi və povestdə nə qədər nöqsan olduğunu indi o özü çox gözəl görürdü. Bununla belə Martinin hətta lap ilk əsərlərində də miyanəlik əlamətləri yoxdur. Bu əsərlərdə hər şeydən əvvəl aşıb daşan bir qüvvə, toplardan sərçələrə atəş açmağa hazır olan, yeni yazmağa başlamış bir gəncin hüdud bilməyən bir qüvvəsi vardı. Martin ilk əsərlərini ucuz da olsa sata bildiyinə sevinirdi. O, bu əsərlərin əsl qiymətini bilirdi və onu bilmək üçün Martinə çox da uzun bir vaxt sərf etmək lazım gəlmədi. Martin bütün ümidini özünün son əsərlərinə bağlayırdı. O, jurnallarda çıxan hekayə və povestlərin müəlliflərindən daha böyük bir sima olmaq istəyirdi. Martin əsl sənətkarın əlində olan üsullarla silahlanmağa çalışırdı. Lakin o, öz qüvvələrini bada vermək istəmirdi. Əksinə, o öz qüvvəsinin təzahürlərini cilovlamağa öyrənərək daha böyük qüvvə toplamağa çalışırdı. Martinin realizmi olan məhəbbəti də soyumamışdı. O, özünün bütün əsərlərində realizmi təxəyyülün yaratdığı uydurma və gözəlliklərlə əlaqələndirməyə çalışırdı. O insana, insanın arzularına inam aşılamış coşğun bir realizm yaratmaq istəyirdi. O həyatı, çılğın ruhun bütün axtarışları ilə birlikdə olduğu kimi göstərmək arzusunda idi. Martin kitabları oxuduqca öyrəndi ki, iki ədəbi məktəb vardı. Bu məktəblərdən biri insanı nə isə bir ilahi kimi təsvir edir, onun bəşəri təbiətini qətiyyən nəzərə almırdı. O biri isə əksinə, insana yırtıcı bir heyvan kimi baxır, insanın mənəvi irəliləyişini və böyük imkanlarını görmək istəmirdi. Martin nə bu, nə də obri məktəbin göstərişlərinə şərik deyildi. Onları həddindən artıq bir tərəfli hesab edirdi. Onun fikrincə, həqiqət harada isə bunların ortasında idi. Və ilahi məktəb bu həqiqətdən nə qədər uzaq olsa da, heyvanın qabalığına arxalanan yırtıcı heyvan məktəbi ondan yaxın deyildi. Bir zamanlar Rufun heyrətinə səbəb olmayan macera hekayəsində Martin öz bədii həqiqət idealını həyata keçirməyə çalışmış, Allah və yırtıcı heyvan məqaləsində isə bu məsələ haqqında öz nəzəri baxışlarını şərh etmişdi. Lakin Martinin ən yaxşı hesab etdiyi macera və digər hekayələr redaksiya-redaksiya gəzməkdə davam edirdi. O özünün ilk yazılarını isə heç bir əhəmiyyət vermir və yalnız onlardan aldığı qanarara sevinirdi. Martin qorxulu hekayələr haqqında da çox da yüksək fikirdə deyildi. Halbuki onlardan ikisini jurnallar təzəcə qəbul etmişdi. Həmin hekayələr xalis uydurma əsasında yazılmışdı. Martin bu uydurmaya zahirən real bir görkəm vermişdi ki, hekayələrin də gücü elə bunda idi. Martin mənasız və ağla gəlməyən bir şeyi həqiqətə bənzər şəkildə təsvir etməyi bir fırıldaq sayırdı. Və salam, bu cür əsərlərin əsl böyük ədəbiyyata heç bir dəxli yoxdur. Onların bədii ifadə gücü böyük ola bilərdi, lakin Martin həyat həqiqətinə uyğun gəlməyən bədii ifadə gücü haqqında yüksək fikirdə deyildi. Fırıldağın mahiyyəti isə saxta uydurmaya canlı həyat donu geyindirməkdəydi. Martin də yarım düzin qorxulu hekayə yazarkən bu üsuldan istifadə etmişdi. Həmin qorxulu hekayələri isə macera, sevinc, qazan və həyat şərabı əsərləri səviyyəsinə yüksəlmədən əvvəl yazmışdı.
Martin ağ sıçandan çek alana dek triyoletlerden kazandığı 3 dolarla bir təhər dolana bilərdi. O 3 dolarlık çeki her şeye şüpheyle yanaşan Portugaliyadan xırdaladı. Borcunun hesabına ona 1 dolar verdi ve kalan 2 dolar ise çörekçi ile tərəvətçinin arasında bölüşdürdü. Martin hələ o kadar varlı değildi ki, ət yesin ve buna göre de bir qarın ac, bir qarın tok dolanırdı. Elə bu zaman Ağ Sıçan redaksiyasından çoxdan gözlədiyi çek birdən-birə gəlib çıxdı. Martin ne etmək lazım gəldiyini bilmirdi. O ömründə bir dəfə də olsun, xüsusən də pul məsələləri ilə əlaqədar olaraq banka getməmişdi. Odur ki, nəyin bahasına olursa olsun, Oklendin büyük banklarından birinə getmək və özünün 40 dollarlıq çekini saymazyana pəncərələrdən birinin qabağına atmaq kimi uşaqcasına bir arzu indi onun qəlbinə hakim kəsildi. Lakin sonraki ağlı ona məsləhət görürdü ki, bu çeki baqqaldan xırdalasın. Beləliklə, öz hörmətini saxlasın və lazım olduqda yenə nisiyə mal ala bilsin. O, könülsüz olaraq baqqalın yanına getdi və çeki xırdalayıb onun borcunu verib qurtardı. Martin baqqalın yanından çıxarkən cib pul ilə dolu idi. O, bundan sonra başqa borclarını verməyə getdi. Çörəkçi ilə qəssabın borcunu ödədi. Mariyaya keçən ayın və bir ayda qabağın kirəsini verdi. Velosipedini girovdan çıxartdı. Yazı makinəsini işlətmək haqqını ödədi. Bütün borclarını ödədikdən sonra onun cibində cəmi 3 dollar qaldı. Lakin bu kiçik məbləğ də Martinə böyük sərvət kimi görünürdü. O, kostyumunu girovdan çıxarıb dərhal Rufgilə yollandı. Və yolda ara sıra əlini cibinə salıb, ovcunda gümüş pulu cingildədir, şellənməkdən özünü saxlaya bilmirdi. Ac adam gözlərini yeməkdən çəkə bilmədiyi kimi, çoxdan bəri cibində bir senti belə olmayan Martin də sikkələri əlindən buraxa bilmirdi. O, nə ac göz, nə də xəsis idi. Lakin pul ondan ötürü müəyyən məbləğ dollar və sentdən nə isə daha böyük bir şey deməkdi. Onlar müvəffəqiyyət deməkdi və sikkələrə basılmış qartallar Martinə qanadlı qələbə müjdəçiləri kimi görünürdü. Martin özü də sezmədən əvvəlki əqidəsinə gəlib çıxdı ki, dünya gözəldir. İndi dünya ona hətta daha gözəl görünürdü. Uzun həftələrdən bəri bu dünya qaranlıq və qəmli bir dünya idi. Lakin indi bütün borclar ödənilib qurtardığı, cibdə hələ 3 dollar olduğu, ürəkdə isə müvəffəqiyyətlə inam möhkəmləndiyi bir zamanda günəş yenidən Martinə isti və parlaq göründü. Hətta qəfildən başlayan leysan yağış da ancaq onun sevinç saçan təbəssümünə səbəb oldu. Ac qaldığı günlərdə Martin bütün dünyaya səpələnmiş minlərlə acı həmişə düşünürdü. Lakin indi, tox olduğu bir zamanda acıların fikri daha onu incitmirdi. O indi qəlbində məhəbbətin aşıb daşdığı bir zamanda yeryüzündə yaşayan saysız hesabsız aşiqləri düşünməyə başlamışdı. Onun beynində məhəbbət şeirlərinin misraları dumanlı şəkildə oyandı və yaradıcı ehtirasa uymuş Martin özü də bilmədən tramvaydan düşəcəyi yeri ötürüb iki məhəllə də artıq yol getdi. Martin Morzların evinə gələndə orada böyük bir məclis vardı. Rufun iki xala qızısı San Rafaeldən ona qonaq gəlmişdi. Mrs. Morz da bu qonaqları əyləndirmək bəhanəsi ilə öz planını, Rufun ətrafına gənclər toplamaq planını həyata keçirməyə qərar vermişdi. Döyüşlər Martinin məcburiyyət qarşısında buraya gələ bilmədiyi zaman başlanmışdı və indi hərbi əməliyyat yaman qızışmışdı. Mrs. Morz həyatda işləri yoluna düşmüş və ya yoluna düşən adamları öz evinə yığmağı qarşısına məqsəd qoymuşdu. Beləliklə, xala qızıları Dorothy və Florence-dən başqa iki universitet müəllimi, biri Latın, obersi isə İngiliz filologiyası mütəxəssisiydi. Rufun məktəb yoldaşı, Filippin adalarından təzəcə qayıtmış cavan ordu zabiti, San Francisco Kredit Cəmiyyətinin başçısı Joseph Perkins'in şəxsi katibi olan Menville familiyalı bir oğlan, nəhayət Stanford Universitetində tərbiyə görmüş, Nil Klubu və Birləşmiş Klubun üzvü, seçki kampaniyası zamanı Respublika Partiyasının daimi natiqi, bir bankın baş mühasibi, qəşəng geyimli 35 yaşlı bir kişi, xülasə, hər cəhətdən böyük ümidlər verən bir gənc.
Charles Hapgood konak otağındaydı. Kadınlardan biri portre çeken ressam, öbürü peşekar musikçi ve üçüncüsü ise San Francisco viranelerinde xeyriye işleri aparmakta şöhret kazanmış sosioloji elmlər doktoru idi. Amma Mrs. Morse'un planında kadınlar çox da ciddi rol oynamırdılar. Onlar zəruri əlavə bəzəyə bənzər bir şey idilər. Axı həyatda işləri yoluna düşmüş kişiləri nəysə bir şeylə evə cəlb etmək lazımdır. Ruf Martini otaqdakı adamlarla tanış etməzdən əvvəl pıçıltı ilə ona söhbət zamanı qızışıb özünüzdən çıxmayın dedi. Martin əvvəlcə sıxılırdı. Yeriyərkən mebilə və ya mənasız bəzək şeylərindən birinə toxunub yerə salmaq kimi çoxdan bəri qəlbində yaşayan qorxu yenidən baş qaldırmışdı. Bundan əlavə məclis onu tutmuşdu. O əvvəllər heç bir zaman bu qədər görkəmli şəxsiyyətlərlə birdən üz-üzə gəlməmişdi. Baş mühasib Hapgood ona xüsusilə qüvvətli təsir bağışladı. Martin də fürsət düşsə, onunla daha yaxından tanış olmağa qərar verdi. Zahirən utancaq, çəkingən görünən Martinin qüdrətli məni yenə də öz təsir gücünü saxlayırdı. Bu səbəbdən də o, həmin kişilər və qadınlarla üz-üzə gəlib gücünü sınamağa, onların kitablardan və həyatdan özünün hələ qavramağa vaxt tapmadığı, nə kimi yeni şeylər əxz etdiyini öyrənməyə can atırdı. Ruf ara bir Martinə baxır, öz xala qızları ilə oğlanın nə qədər sərbəst söhbət etdiyindən yamanca heyrətə gəlir və buna sevinirdi. Martin nə qədər ki oturmuşdu, doğrudan da özünü sərbəst hiss edirdi. Çünki bu vaxt şeyşüy salıb sındıracağından ehtiyat etməyə bilərdi. Ruf bilirdi ki, hər iki xala qızı ağıllı və gözəl müsahibdirlər. Odur ki, gecə yatağa girəndə onların Martini necə təriflədiyini eşidib təəccüb etdi. Martin isə öz dairələrində, bütün axşam qonaqlıqlarında və bazar günləri şəhər kənarına çıxılan gəzintilərlə həris hazır cavab bir oğlan və məclisin canı olmağa alışdığından birdən-birə belə kəsdirdi ki, burada da deyib gülmək və sərras sözlər işlətmək olar. Müvəffəqiyyət isə sanki artıq onun dalında durmuşdu və onun bu niyyətini təqdir edərək əlini çiyninə vururdu. Və buna görə də Martin azacıq da şaşırmadan özü gülür və başqalarını da gülməyə vadar edirdi. Məclisin axırında Rufun şübhələri hər halda doğru çıxdı. Martin Professor Kelduellə söhbətə girişmişdi və əllərini ölçməsə də bəhanə tapan Ruf onun gözlərindəki xüsusi parıltıya diqqət yetirdi. Habelə tədriclə səsini ucaltmağa və yanaqlarının qızarmağa başladığını gördü. Özünü ələ almağı və qızğınlığını yenməyi bacarmayan Martin, gənc professorun tam əksini təşkil edirdi. Lakin Martin indi zahiri ədəb qaydaları hayında deyildi. O, müsahibinin nə qədər məlumatlı və ətraflı təhsil almış bir adam olduğunu dərhal kəsdirdi. Burası da aydınlaşdı ki, professor Kelduel Martinin ümumiyyətlə təsvir etdiyi hər cür ingilis filoloji müəllimi kimi deyildi. Martin professoru öz ixtisasından danışmağa hökmən vadar etmək istəyirdi. Professor əvvəlcə bundan boyun qaçırsa da, Martin axırda istədiyinə nail oldu. Martin nə üçün məclislərdə adamların öz sənətlərindən söhbət etməməsinin dəb olmadığını başa düşmürdü. Hələ bu axşamki məclisdən çox-çox əvvəl Martin Rufa, "Mən bunda heç bir məna görmürəm," deyirdi. "Axı nə üçün peşədən söhbət eləmək olmaz? Hər özünün ən qüvvətli cəhətini biruzə vermək üçün bir yerə toplaşmırlarsa, bəs onda nə üçün toplaşırlar? Adam isə həmişə ən çox maraqlandığı sahədə, əsas etibarı ilə məşğul olduğu, bütün ömrünü həsr etdiyi, gecə-gündüz düşündüyü, xəyalına belə daldığı sahədə daha güclü olur. Təsəvvürünüzə gətirin ki, Mr. Butler kübar ədəb qaydalarına uyğun olaraq birdən Paul Verlenə, Alman dramına ya da Danutzio'nun romanlarına dair öz baxışlarını danışmağa başlayaydı. Onda darıxmaqdan hamının ürəyi partlayardı. Məsələn, mən Mr. Butler'ə qulaq asmalı olsam, istərəm ki, o hər şeydən əvvəl öz hüquqşünaslığından danışsın. Bu sahədə o hamıdan yaxşıdır. İnsan ömrü isə gödəkdir. Buna görə də mən həmişə adamlara xas olan ən yaxşı cəhətləri götürmək istəyirəm. Ruf etiraz edərək, lakin elə mövzular var ki, hamı üçün eyni dərəcədə maraqlıdır, deyirdi.
Martin de öz növbəsində etiraz edərək, "Yox, bu məsələdə siz yanılırsınız," dedi. Demək olar ki, hər bir adam və cəmiyyətin hər bir zümrəsi mövqe itibarilə özündən yüksəkdə duranları yamsılayırlar. Bəs cəmiyyətdə ən yüksək mövqeləri tutanlar kimlərdir? Avaralar, varlı avaralar, hər hansı bir işlə məşğul olan adamların yaxşı bildikləri şeylər haqqında onların adətən ümumi təsəvvürləri belə olmur. Bu cür şeylər haqqında söhbətlərə qulaq asmaq onları lap darıxdırır. Onlar da bildirib deyirlər ki, məclisdə peşədən söhbət etmək ədəbdən kənardır. Məclisdə nədən söhbət etmək lazım gəldiyini də onlar müəyyən edirlər. Yeni operadan, yeni romanlardan, kart oyunlarından, bilyarddan, kokteyllərdən, avtomobillərdən, yaxdalardan, at sərgilərindən, ovdan, forel tutmaqdan və bu kimi şeylərdən danışmaq olar. Fikir verin, yəni avaraların yaxşı bildikləri hər şeydən. Əslinə qalsa, bunun özü də avaraların peşə söhbətləridir. Lap gülməli də burasıdır ki, ağıllı adamlar ya da onları ağıllı saymaları iddiasında olanlar bu məsələdə səfihlərin və tənbəllərin rəyinə tabi olurlar. Mənə gəlincə, mən hökmən adamın ən yaxşı cəhətlərini götürmək istəyirəm. Buna peşəkarlıq söhbəti, kobudluq ya da hər nə istəyirsinizsə deyin. Lakin Ruf Martini anlamırdı. Martinin hamılıqla qəbul olunmuş qaydalara hücumlarını qız onun inatçılığında və tərsliyində görürdü. Hər halda Martin öz ciddiyyəti ilə Professor Colduelli ruhlandırmış və onu tanış mövzulardan söhbət salmağa vadar etmişdi. Ruf onlara yaxınlaşarkən Martinin professora, "Lakin siz yəqin ki, Kaliforniya Universitetində bu cür küfür danışmağa cəsarət etmirsiniz," dediyini eşitdi. Professor Kenduel çiyinlərini çəkdi. "Vergi verən hər bir namuslu adam bir qədər siyasətçi olmalıdır. Bizə pulu Sakramento buraxır və biz də Sakramento ilə hesablaşmağa, universitetin idarə heyəti ilə, partiya mətbuatı ilə, daha doğrusu hər iki partiyanın mətbuatı ilə hesablaşmağa məcbur oluruq. Sakramento, Kaliforniya ştatının paytaxtıdır." "Bu aydındır, bilirəm nələr çəkirsiniz," deyə Martin bərkdən dilləndi. "Siz özünüzü sudan sahilə atılmış bir balıq kimi hiss etməlisiniz. Bizim universitet gölündə mənim kimiləri çox azdır. Bəzən mənə elə gəlir ki, mən doğrudan da sahilə, quruya atılmış bir balıqam. Bu zaman mən düşünürəm ki, Parisin hər hansı bir guşəsində, sətirgüdən cızmaqaraçılar və ya həmişə Latın məhəlləsində düşüb qalan azğın adamlar arasında özümü daha yaxşı və daha sərbəst hiss edərdim. Onda mən kiçik və ucuz restoranlarda nahar edərdim, klarit içərdim və dünya, kainat haqqında yaman cəsarətli fikirlər irəli sürərdim. Bəzən mənə elə gəlir ki, təbiət etibarilə radikalam. Lakin təəssüf, əməlli başlı anlaya bilmədiyim məsələlər o qədər çoxdur ki, mən bir insan kimi, xüsusilə həyatın əsaslı problemlərindən söhbət gedəndə, məsələnin bütün cəhətlərini əhatə etməkdə mənə mane olan məhdudluğu görəndə lap qorxuya düşürəm. Professora qulaq asarkən Martin istər-istəməz Passat küləkləri nəğməsini xatırladı. "Açıram qorxmadan gecə və gündüz bütün yelkənləri." Martin az qala bu sözləri ucadan demişdi. O, professora baxır və baxdıqca professorla inatkar, soyuq və şiddətli şimal-şərq passat küləkləri arasında nə isə ümumi cəhətlər görürdü. Professor da eyni ilə təmkinli və sədaqətli idi. Lakin onda nə isə adamı çaşdıran bir cəhət vardı. Martin fikirləşdi ki, şimal-şərq passat küləkləri heç zaman var gücü ilə, həmişə özünə ehtiyat qüvvə saxladığı, lakin heç vaxt bunu işə salmadığı kimi, professor da ehtimal ki, düşündüyünü heç bir zaman deyib axıra çatdırmır. Martin özünün obrazlı görüş qabiliyyətini itirməmişdi. Onun beyni sanki böyük xatirələr və uydurmalar ambarı idi. Qapısı da həmişə açıq olurdu. Nə kimi bir hadisə baş verirsə versin, Martinin təxəyyülü bu ambardan bir an içində nə isə münasib və ya əksinə zid bir şey çıxarır və onu parlaq obrazlarda canlandırırdı. Bu tamamilə qeyri-ixtiyari olaraq baş verdiyindən real həyatın hər bir hadisəsi daim fantaziyanın yaratdığı lövhələrlə yanaşı dururdu.
O zaman Ruf'un gözlərindəki qısqanclıq parıltısı, ay işığında tüğyana başlayan fırtınanı xatırlatdığı kimi, indi də Professor Caldwell onun gözləri önündə qürub edən günəş şüaları altında al-qırmızı rəngə çalan, ağ köpüklü dalğaların şimal-şərq passat küləklərinin qovub apardığı dənizin mənzərəsini canlandırırdı. Beləliklə, Martinin qarşısında hər an müxtəlif xəyallar canlanır və bu xəyallar onun fikirlərinin axınının nəinki pozur, əksinə bu fikirlərdən baş çıxarmaq da ona kömək edirdi. Bu xəyallar bir zamanlar Martinin başına gələn bütün işlərin, Martinin bütün gördükləri və oxuduqlarının izləriydi. Odur ki, onlar həmişə ayrılıqda da, yuxuda da onun beyninə dolub qalmışdı. Elə indi də ağıllı və savadlı bir adamın nitqi, Professor Caldwell'in rəvan nitqini dinləyərkən Martin qeyri-ixtiyarı olaraq öz keçmişini xatırlayırdı. O özünün ilk gənclik günlərini, Stetson şlyapasını yan qoyub, iki yanlı gödəkçə giyərək, iri addımlar ata-ata gəzəyən bir oğlan olduğu, polisin qarışmayacağı bir ölçüdə azğınlıq və yaramazlıqlara yol verib, buna bir ideal kimi baxdığı günləri gözünün qabağına gətirdi. Martin bu xatirələrdə nə isə azaltmağa və ya silməyə heç çalışmırdı da. Bəli, o həyatının müəyyən dövründə ən adi dalaşqan bir oğlan, həmişə polislə əlbəyaxa vuruşan və fəhlə məhəlləsinin şərəfli sakinlərini dəhşətə salan oğru quldur dəstəsinin başçısı olmuşdu. Lakin indi onun idealları dəyişmişdi. O ətrafına nəzakətli və geyimli-kecimli kişilərə, xanımlara baxır, zərif mədəniyyət havası ilə nəfəs alırdı. Bu zaman isə kənarları enli şlyapada və ikiyanlı gödəkçədə gəncliyinin kabusu yanlarını basa-basa qonaq otağına döşənmiş xalının üstü ilə ona doğru gəlirdi. Axı o, küçələri dolaşan oğru quldur dəstəsinin davakar başçısı, indi yumşaq kresloda oturan və universitet professoru ilə sakit-sakit söhbət edən Martin Eden'ə çevrilmişdi. Əslinə qalsa, Martin özünün həyatda əsl mövqeyini hələ indiyə dək tapmamışdı. O, hər yerdə düşdüyü mühitə asanlıq və tezliklə alışır, həmişə hamının məhəbbətini qazanırdı. Çünki nə işdə, nə də oyunlarda kimsədən geri qalmırdı və hər yerdə öz haqqını qorumağı və özünə qarşı hörmət oyatmağı bacarırdı. Lakin o, heç bir zaman və heç yerdə kök atıb qalmırdı. Öz yoldaşlarını tamamilə qane edən Martin özü heç vaxt heç nə ilə qane olmurdu. Onu həmişə nəsə narahat edib yorurdu. O həmişə özünü hara isə çağıran bir səs eşitdiyindən axırda kitabları, sənəti və məhəbbəti tapmayınca axtarışlar izi ilə həyat yollarını dolaşırdı. İndi isə Martin bu kübar qonaq otağında oturmuşdu. O öz əvvəlki mühitinin morzlar kimi adamlara könlü istəyəndə sıxılmadan qonaq gələ bilən yeganə nümayəndəsidir. Bütün bu fikirlər Martinin söhbəti diqqətlə dinləməsinə əsla mane olmurdu. O öz müsahibinin biliyinin nə qədər dolğun və geniş olduğunu duyur və Spencerin sayəsində biliyin ümumi əsasları haqqında məlumatı olsa da, öz təhsilinin nöqsan və kəsirlərini ara-sıra hiss edirdi. Kəsirləri doldurmaq üçün isə ancaq vaxt lazımdı. O ürəyində deyirdi, onda çəkişərik, görərik kim kimin arxasını yerə qoyar. Lakin Martin hələlik professorun ayağına düşmüşdü. Onun təmtəraqla dediklərini pərəstiş və diqqətlə dinləyirdi. Bununla belə Martin öz müsahibinin hökmlərinin zəif cəhətlərini də yavaş-yavaş sezməyə başladı. Bu zəif cəhəti müəyyən etmək çox asan olmasa da, hər dəfə söhbət dəyişəndə hiss olunurdu. Nəhayət, Martin bu zəif cəhətin nədən ibarət olduğunu başa düşdükdə, onun qəlbində söhbətin əvvəlindən baş qaldırmış qeyri-bərabərlik hissi dərhal yox olub getdi. Ruf ikinci dəfə onlara yanaşanda Martin təzəcə danışmağa başlayırdı. Martin professora, "İndi sizə deyim nədə yanılırsınız və ya daha doğrusu sizin hökmlərinizin zəif cəhəti nədədir?" dedi. "Siz biologiyaya etina etmirsiniz. Onu nəzərə almırsınız. Sizin dünya baxışınızda biologiya yoxdur.
Əlbəttə, mən cansız maddəni canlandırmaq üçün aparılan laboratoriya təcrübələrindən tutmuş ən geniş sosioloji və estetik ümumiləşdirmələrə qədər həyatı dərk etmək vasitəsi olan əsl elmi biologiyanı nəzərdə tuturam. Ruf heyrətdən tamamilə özünü itirmişdi. O, 2 il Professor Caldwell'in mühazirələrini dinləmişdi və professora elm dəryası kimi baxırdı. Professor tərəddüdlə, mən sizi yaxşı başa düşmürəm, dedi. Martinin sözü bu oldu. Çalışaram, izah edim. Yadıma gəlir. Misir tarixində oxumuşam ki, əvvəlcə məmləkətin xarakterini öyrənmədən Misir sənətini anlamaq olmaz. Professor razılaşaraq, tamamilə düzdür, dedi. Martin sözünə davam edərək, buna görə də mənə elə gəlir ki, dedi. Qabaqca həyatın nədən və necə yarandığını bilmədən, öz növbəsində məmləkətin xarakterini öyrənmək olmaz. Qanunları, təsisatı, əxlaq prinsiplərini və dini yaradan adamları bilmədən, bu adamların hətta təbiətini bilmədən biz onları necə anlaya bilərik? Məgər Misir məbədləri və yarım heykəlləri kimi ədəbiyyatı da insan yaratmamışdı mı? Məgər kainatda ümumdünya təkamül qanununa tabi olmayan bir şey mövcuddur mu? Mən bilirəm ki, ayrı-ayrı sənətlərin təkamül tarixi işlənmişdir. Lakin mənə elə gəlir ki, sırf mexaniki surətdə işlənmişdir. Bu halda insanı nəzərə almamışlar, o biri yanda qalıb. Çalğı alətlərinin, arfanın, skripkanın təkamülü, musiqinin, rəqsin, mahnının təkamülü çox gözəl işlənmişdir. Lakin ilk çalğı alətini qayırmazdan və ya ilk mahnını oxumazdan əvvəl insanın özünün təkamülü haqqında, onun daxilində inkişaf edən orqanlar haqqında nə demək olar? Siz deyilə bax, bunu yaddan çıxarırsınız. Mən isə məhz bunu biologiya adlandırıram. Bu, sözün ən geniş mənasında biologiyadır. Mən bilirəm ki, çox dağınıq, rabitəsiz danışıram. Lakin istəyirəm, siz mənim fikrimi başa düşəsiniz. Bu fikir mənim başıma siz danışanda gəldiyindən mən indi bu saat onu dürüst ifadə etməkdə çətinlik çəkirəm. Siz problemin bütün cəhətlərini, bütün amilləri qavramaqda insana mane olan məhdudluğu xatırlatdınız. Elə siz özünüz də hər halda bu mənə belə gəlir, məhz bioloji amili, son nəticə, hər cür sənətin təməlini təşkil edən bir şeyi, bütün insan əməllərinin başlıca əsasını nəzərdən qaçırırsınız. Martinin bu mülahizələrinin bir an içində alt-üst edilmədiyi Rufu heyrətə saldı. Professor Caldwell yəqin müsahibinin cavanlığını nəzərə alaraq onun dediklərini hətta diqqətlə dinlədi. Qısa bir sükutdan sonra professor saatının qızıl zəncirini oynada-oynada danışmağa başladı. Bilirsiniz, məni bunun üstündə əvvəllərdə böyük bir adam, təkamülçü alim Joseph LeConte məzəmmət etmişdi. Lakin o vəfat etdi. Mən də elə bildim ki, daha heç kəs məni ifşa etməyəcəkdi. Lakin görünür, yanılmışam. İndi sizin şəxsinizdə yeni bir ittihamçı görürəm. Ehtimal ki, sizin ittihamlarınızda müəyyən dərəcədə və hətta daha böyük bir həqiqət vardır. Mən bunu etiraf etməyə bilmərəm. Mən həddindən artıq ziyadə klassikaya qapılmışam və təbiət elmlərinin inkişafını lazımınca izləməmişəm. Bəlkə də bu, sadəcə olaraq qüvvəmin və iş bacarığımın çatışmaması ilə izah olunur. Siz mənim heç bir zaman, heç bir fizika və ya kimya laboratoriyasında olmadığımı eşidəndə yəqin ki, bərk təəccüb edəcəksiniz. Lakin bu bir həqiqətdir, Mr. Eden. Nə qədər haqlı olduğunuzu bilməsəm də, deyirəm ki, eyni ilə sizin kimi LeConte da haqlı idi. Ruf nə isə bir bəhanə tapıb Martini kənara çəkdi və pıçıltı ilə dedi. Siz Professor Caldwell-dən yapışıb ondan əl çəkmirsiniz. Bəlkə bir başqası da onunla danışmaq, söhbət etmək istəyir. Martin pərt-pərt, bağışlayın, dedi. Mən söhbəti qızışdırıb onu ürəyini açmağa vadar etdim. Söhbət də o qədər maraqlı idi ki, mən başqalarını unutdum. Sözün açığı, mən hələ indiyə dək bu cür ağıllı və savadlı bir həmsöhbətə rast gəlməmişəm. Bir də öz aramızda, bilirsiniz nə var? Mən əvvəllər elə bilirdim ki, universitet qutaran və ya əhəmiyyətli ictimai mövqe tutan adamların hamısı bu cür ağıllı və savadlıdır. Ruf etiraz edərək, professor qeyri-adi adamdır, dedi. Görünür, bəs indi siz kiminlə danışmağımı istəyirsiniz? Bilirsiniz nə var? Məni bu Hepburnla görüşdürün. Martin baş mühasiblə
Bir 15 dəqiqə söhbət etdi. Ruf isə öz sevgisinə baxıb çox sevinirdi. Oğlanın gözləri bir dəfə də olsun parlamadı. Yanaqları bir dəfə də olsun qızarmadı. Buna görə də Ruf Martinin necə arxayın-arxayın söhbət etdiyinə heyran olmuşdu. Lakin bunun əvəzində bank xadimləri sirki Martinin gözündə tamam nüfuzdan düşdü və məclisin axırında o belə bir əqidəyə gəldi ki, bank xadimi ilə dələduz eyni şey deməkdir, eyni mənanı verir. Ordu zabitinin öz taleyindən tamamilə razı, çox mehriban, sağlam və təmkinli bir adam olduğu aydınlaşdı. Martin onun da tam 2 il universitetdə oxuduğunu öyrənib yamanca heyrətə gəldi və onun aldığı bütün biliklərin necə olduğunu heç bir vəclə başa düşə bilmədi. Lakin hər halda Charles Hepkuda nisbətən bu zabit Martinin daha çox xoşuna gəldi. Sonra Martin Rufa, məni onun bayağı danışıqları qəzəbləndirmir, deyirdi. Yox, bu bayağı sözlərin necə təmtəraqlı, mütəkəbbür bir tərzdə deyildiyi cinimi başıma vurur. Bir də gör buna nə qədər vaxt sərf olunur. Bu işbaz fəhlə partiyası ilə Demokratik Partiyanın birləşdiyini mənə izah edincə, mən reformasiyanın bütün tarixini danışa bilərdim. Peşəkar poker oyuncusu öz qumar kağızlarını necə işlədirsə, o da sözləri ilə işlədir. Zaman gələr, mən bunu sizə həyat nümunəsi əsasında göstərərəm. Ruf cavab verərək, çox təəssüf edirəm ki, o sizin xoşunuza gəlməmişdir, deyirdi. O, Mr. Betler'in sevimlisidir. Mr. Betler deyir ki, o, ən şərəfli və etibarlı bir adamdır. O, Hepkudu hər cür bank müəssisəsi üçün etibarlı bir dayaq ola biləcək qaya, saldaş adlandırır. Hətta ondan işitdiyim azmaz sözlər əsasında hökm versək belə, buna heç şübhə etmirəm. Lakin mən indi banklara hər cür hörmətdən uzağam. Əzizim, rəyimi bu cür açıq, düzünə bildirdiyimə görə sizin acığınız tutmur ki. Əsla, bu çox maraqlıdır. Martin onun sözünü təsdiq edərək, hə, dedi. Axı, mən mədəniyyətdən ilk təəssürat alan vəhşiyəm. Heç şübhəsiz ki, mənim bu təəssüratım mədəni adama çox maraqlı görünməlidir. Ruf, bəs mənim xala qızılarım haqqında siz nə deyə bilərsiniz, deyə soruşdu. Onlar mənə qalan qadınlardan daha çox xoş gəldilər. Onlar deyib gülməyi yamanca sevirlər və heç bir iddia satmırlar. Özlərini sadə aparırlar. Deməli, başqa qadınlar da sizin xoşunuza gəldi, eləmi? Martin başını buladı. İctimai xadim olan bu qadın, ictimai problemlərdən çərəmpərən danışan əsl tutuquşudur. And içə bilərəm ki, əgər onun beynini çıxartsalar, içərisində bir müstəqil fikir belə tapılmaz. Portret çəkən rəssamə isə adamı darıxdırır. Bax, ondan Hepkuda yaxşı bir bab çıxardı. Mən hələ o musiqiçi qadını demirəm. Bilmirəm, bəlkə onun gözəl çalma texnikası, sürəti və incə barmaqları var, ancaq onun musiqidən əsla başı çıxmır. Ruf etiraz etməyə çalışaraq, axı o ki, çox gözəl çalır, dedi. Elədir, o zahirən çox sənətkarlıqla çalır, lakin musiqinin həqiqi mahiyyətini əsla başa düşmür. Mən ondan musiqidə nə kimi daxili bir məna gördüyünü, bilirsiniz, məni bu məsələ həmişə maraqlandırır, soruşdum. Lakin o heç bir cavab verə bilmədi. Yalnız bunu dedi ki, musiqiyə pərəstiş edir. Musiqi sənətlərin ən böyüyüdür. Musiqi onun üçün öz həyatından qiymətlidir. Ruf məzəmmətlə, siz hamını peşədən danışmağa vadar etmisiniz, dedi. Boynuma alıram. Lakin onlar bu sahədə ağıllı, aydın bir şey deyə bilmədilərsə, hər hansı ümumi mövzularda danışmağa başlasaydılar, təsəvvür edin, mən necə əzab çəkərdim. Mən isə elə bilirdim ki, burada mədəniyyətin verdiyi imtiyazlardan adamların istifadə etdikləri bir yerdə Martin bir anlığa sustu. Stetson və iki yanlı gödəkçə giymiş oğlanın yanını basa-basa otağa girdiyini yenidən gördü. Bəli, mən isə əvvəllər elə bilirdim ki, sizin dairələrdə hamı ağıl və bilik dəryasıdır. Lakin onlarla bu qısa görüşdən mən artıq belə bir nəticə çıxarda bilərəm. Həmin adamların əksəriyyəti lap nadandı. Qalan 90% isə dözülməz dərəcədə can sıxıcı. Professor Caldwell-ə gəldikdə isə tamamilə başqadır. O, əsl adamdır. Rufun eyni açıldı. O, ondan mənə danışın, dedi. Əlbəttə, onun gözəl sifətlərindən yox, mən
Onsuz da bunları çox yaxşı bilirəm. Onun nəyinin sizin xoşunuza gəlmədiyini deyin. Bunu bilmək mənim üçün çox maraqlıdır. Martin zarafatyana etiraz edərək, bəlkə birdən yanılıb səhv dedim, onda nə olsun? Dedi. Əvvəlcə siz danışın, yoxsa siz onun şəxsində yalnız yaxşı cəhətləri görürsünüz. Mən onun iki kurs mühazirəsinə qulaq asmışam və onu 2 ildən artıqdır ki, tanıyıram. Elə buna görə də sizin təəssüratınız mənim üçün daha maraqlıdır. Xüsusən mənfi təəssüratım, eləmi? Nə deyirəm ki, onda qulaq asın. Mənim fikrimcə, o tamamilə sizin pərəstiş və hörmətinizə layiqdir. Bu, mənim indiyəcən rast gəldiyim ən ağıllı və bilikli bir adamdır. Lakin onun vicdanı rahat deyil. Yox, fikrinizə pis şey gəlməsin, deyə Martin səsləndi. Mən demək istəyirəm ki, o mənə şeylərin ən dərin mahiyyətinə göz gəzdirmiş və bərk qorxduğundan özü-özünü heç nə görmədiyinə inandırmağa çalışan bir adam təsiri bağışlayır. Bəlkə mən öz fikrimi aydın ifadə etmədim, çalışaram başqa cür anladım. Meşənin qalın bir yerində gizlədilmiş məbədə gedən cığırı tapmış və bu cığırla yoluna davam etməmiş bir adam təsəvvürünüzə gətirin. Bəlkə o məbədin özünü də ötəri görmüş, lakin sonradan özü-özünü inandırmışdır ki, bu ancaq bir xəyalmış, ya da başqa cür deyək, birisi gözəl bir iş görə bilərdi. Lakin görməyi lazım bilməmiş və indi həmişə təəssüf edir ki, nə üçün edə biləcəyini etməmişdi. O, ürəyinin dərinliyində öz əməllərinə görə ala biləcəyi mükafata gülür, lakin harada isə lap dərin guşəsində həmin mükafatın və həqiqət olmuş əməldən doğan böyük sevincin həsrətini çəkir. Ruf, mən onu belə başa düşmürəm, dedi. Bir də açığı, mən sizin nə demək istədiyinizi çox da yaxşı başa düşmürəm. Martin sanki özünü doğrultmağa çalışaraq, mənim özümə bunların hamısı aydın deyil, deyirdi. Odur ki, mən bunu məntiqi yolla əsaslandıra bilmərəm. Bu yalnız bir hissdir. Bu səbəbdən çox ola bilər ki, məni aldadır. Yəqin ki, Professor Coldwell-i siz məndən yaxşı tanıyırsınız. Morzlar gildəki bu axşam məclisi Martinin qəlbində qəribə və ziddiyyətli duyğular uyatdı. Onun öz niyyətlərinə ümidi bir qədər qırıldı. Səviyyələrinə yüksəlmək istədiyi adamları görüb peşman və məyus oldu. Digər tərəfdən müvəffəqiyyət onu qanadlandırdı. Yüksəlmək onun düşündüyündən daha asandıymış. Martin zirvələrə çıxarkən qarşılaşdığı yoxuşların çətinliklərini nəinki yalnız aradan qaldırdı. O, saxta bir təvazökarlığa uyub, bu çətinlikləri özündən gizlətməyə cəhd etmirdi. Həm də təbii ki, Professor Coldwell istisna edilməklə tay olmaq istədiyi adamlardan daha yüksəyə qalxdı. O, həyata da, kitablara da bu adamlardan daha yaxşı bələd olduğundan onların öz təhsillərini hansı künc bucaqlara və zirzəmlərə soxub gizlətdiklərinə yalnız təəccüb edə bilərdi. Onun hələlik ağlına gəlmirdi ki, müstəsna bir zəka sahibidir. O, bunu da bilmirdi ki, həqiqi və dərin düşüncəli mütəfəkkirləri qətiyyən morzların qonaq otaqlarında axtarmaq lazım da deyil. Bilmirdi ki, bu mütəfəkkirlər yerdən çox-çox yüksəklərdə, adi həyatın mənasız çırpışmalarından və bayağılardan uzaqlarda, lacivərd göylərdə qanat çalan qartallara bənziyir.